Rusiyanın Sankt-Peterburq və Moskva kimi böyük şəhərlərində Ukrayna ilə müharibə əleyhinə növbəti aksiyalar keçirilib. Son məlumata görə 208 nəfərdən çox aksiya iştirakçısının həbs olunduğu deyilir. Qeyd edək ki, artıq Ukrayna tərəfi Rusiyanın itkilərinin 17.000-dən çox olduğunu bildirib. Belə olan halda Rusiyaya əsgər meyidləri gəldikcə etirazlarında daha geniş vüsət alacağı ehtimal edilə bilər. Я знаю, походу, не могу.